Ötən gün akşam saatlerinde Şəkidə 15 yaşlı məktəblinin elektrik cərəyanı vurub. Hadisə Şərbablar küçəsində qeydə alınıb. Şəki rayon Bağbanlar küçəsində yaşayan 2000-ci il təvəllüdlü Cəbiyev Sərvan Sərvəroğlu məşqdən çıxıb evə dönərkən Şərbablar küçəsində yerləşən elektrik paylayıcı qurğular olan otağa daxil olub. Bu zaman onu elektrik cərəyanı vurub. Nəticədə 15 yaşlı Sərvan Cəbiyev sol çiyin nahiyəsindən yanıq xəsarətləri alıb. Yaralı Şəki Mərkəz rayon xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Xəstəxanadan verilən məlumata əsasən Sərvan Cəbiyevə lazımi tibbi yardım göstərilib, vəziyyəti kafi qiymətləndirilir. Baş vermiş hadisə ilə bağlı araşdırma aparılır. Xəstə daxil olan zaman həddən çox ağır idi, travmatik şokdu idi, elektrik şokundu idi. Aparılan intensiv terapiya və reanimatik tədbirlər uğurlu oldu. Xəstə şok vəziyyətindən çıxdı. Hal-hazırda xəstənin vəziyyəti kafidir.